Salam dostlar, bugünləri sizlərə bir qəribə hekayə haqqında danışmaq istəyirəm. Edward Mordred anadan iki üzlü dünyaya gəlib. Bir üzü qabaq tərəfində idi, digər üzü isə başının arxa tərəfində. Edward'ın özü qeyd edirdi ki, o çox zəngin ailənin varisi idi. Yaxınları dostları Edward'ı müsbət yaxşı insan kimi dəyərləndirirdilər. Bununla yanaşı, o müxtəlif musiqi alətlərində mükəmməl ifa edə bilirdi. Onu tanıyan hər kəs deyirdi ki, üzünün qabaq hissəsi çox gözəl idir, lakin arxa hissəsi çox eybəcər və qorxuncudur. Medisinada bu xəstəliyin adına Kraniofkamus parasitikus deyilir. Vaxt keçdikcə, yavaş-yavaş Edward hər kəsdən uzaqlaşırdı. Hətta o öz qohumlarını belə görmək istəmirdi. Şahidlərin dediklərinə görə, arxa üzü heç vaxt danışmırdı, nə də səs çıxartmırdı. Ancaq gözləri hər zaman baxırdı və hərəkəti izləyirdi. Bununla yanaşı o gülümsəyə və acıqlana bilərdi. Hətta Edward'ın dostlarının hamısı deyirdi ki, o heç vaxt danışmazdı, nə də səs çıxartmazdı. Lakin Edward'dan biçərək deyirdi ki, dəfələrlə adımı çağıraraq məni yuxudan oyadır. Qəribə sözlər deyirdi və şeytani səslər çıxardırdı. Edward bütün xəstəxanaları gəzərək yalvarırdı ki, arxadakı üzünü əməliyyatla götürsünlər. Lakin heç bir həkim əməliyyatı boynuna götürmədi. Çünki hamısı əmin idi ki, nəticə çox pis olacaq. Həkimlərin nəzarəti altında olmağına baxmayaraq, Edward 23 yaşında əziyyətə dözə bilməyərək özünü öldürür. Ölümdən sonra onun yazdığı məktubu tapıblar. O orada yazmışdı ki, xahiş edirəm ölümümdən sonra başımın arxasındakı sifəti götürün, yoxsa o mənə məzarda da şeytani səsləri ilə rahatlıq verməyəcək. Onu səhrada dəfn etdilər, məzarına isə heç bir nişan qoymadılar. İndiyədək heç kimə məlum deyil ki, onun son istəyini qəbul etdilər yoxsa yox. Videomuzu izlədiyiniz üçün çox sağ olun. Xahiş edirəm kanalımıza abunə olasınız və videomuzu paylaşasınız.